Herkese salam. DİM test tapşırığını müəllimə variant 1-dən yenidən suala baxdıq. Deməli, belə bir deyək ki, diaqram verib. Burada 1, baxın 1. Hansı dairələrə daxildir? 1 buna daxildir. Bunun tərkibindədir. 1 bunun tərkibindədir. Sonra 1 bunun tərkibindədir. Və salam, 3 dənə. Deməli, 1 3 dənə dairəyə daxildirsə, bizə burada 5 dənə söz verib. Bu sözlər şifrələnməlidir. Aha. Görməli, mən indi 1-dən, baxın, 1-dən 3 dənə hərf eyni olmalıdır ki, 3 dənə yerdədir. Baxıram, A ola bilər. Yox, A-dan 4-5 dənədir hətta. Bax, hansından R 2 dənədir. Mən 3 dənə lazımdır. M-dan 1-2-3-4 dənə. T-dan 1-2-3 dənədir. Aha. 1-ə uyğun deməli T gələcək. O da hardadır? B variantında. Yəni, belə çıxır ki, 1-B olacaq cavablarda. 1-B. Baxıram, A-da 1-A verib, 1-C verib, 1-Y verib, 1-D və salam. Olacaq bizim cavabımız B variantı. Digərlərində bu qaydanı həlləyib, cavabı tapa bilərik. Amma biz asan olsun deyə, vaxt getməsin deyə, artıq olacaq bizim cavabımız hazırdır. Olacaq düzgün cavab B bəndi.